Həmçinin Ermənistan silahlı qüvvələrinin Xocavənd şəhristanının Qaradağlı kəndini işğal etməsindən 29 il ötür. Azərbaycanın Xocavənd şəhristanının Qaradağlı kəndi erməni işğalçılarına qarşı 4 il mübarizə aparıb. Kənd 1992-ci il fevriyənin 17-sində işğal edilərək yandırılıb. İşğal zamanı 118 nəfər əsir götürülüb, 33 nəfər isə güllələnib. Bu olay nəticəsində erməni qəsbkarları dinç əhaliyə divan tutub. Belə ki, Qaradağlı faciəsindən 29 il keçməsinə rəğmən kənd sakinlərinə verilən işgəncələr 200 ilə yaxın müddətdə erməni millətçilərinin azərbaycanlılara qarşı həyata keçirdiyi etnik təmizləmə və soyqırım siyasətinin davamı hesab olunur. Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz, ENT televiziyasındasınız, gündəmə başlayırıq. Bugün bu mövzu ətrafında müzakirələrimiz olacaq. Mübariz bəy, xoş gəlmişsiniz, salamlayıram sizi, xoş təşrif buyurdunuz studiyamıza. Xoş gördük, mən də salamlayıram sizi və tamaşaçılarınızı. Mən təşəkkür edirəm sizə və çox ağır bir məsələdir. Yəni, Azərbaycan xalqının tarixində bu cür faciələrin baş verməsi və bu faciələr nəticəsində, soyqırımlar nəticəsində çox ağır bir anlardan, ağır bir məqamlardan, mərhələlərdən keçmək həqiqətən dəhşətlidir. Və bir əsr ərzində, bir neçə 10 illiklər ərzində biz dəfələrlə onların tərəfindən törədilmiş bu cür faciələrin, soyqırımların şahidi olmuşuq. Mən hesab edirəm ki, biz millət olaraq, dövlət olaraq, toplum olaraq ayıq-sayıq olmalıyıq. Hesab edirəm ki, baxmayaraq ki, ağır zərbə alıblar, bir də imkan olsa onlar belə bir faciələr törətməyə, bir növ qisasçılıq hissi ilə yaşamaq və verdikləri bəyanatlardan da bunu görmək olur ki, onlar belə bir faciələr törətməyə yenidən özlərini haradasa dırnaq arası belə deyə hazır hiss edirlər. Və biz hər zaman buna hazır olmalıyıq. Bəli, biz hər zaman ordu vasitəsi ilə, diplomatiyamız vasitəsi ilə, iqtisadiyyat olsun, siyasi, bütün vasitələrlə bu məsələlərə hazır olmalıyıq. Bir an belə, onlar tərəfindən hər hansı bir kiçik hərəkətlənmədə belə ağır bir şəkildə onların dərsini verməliyik, cavabını verməliyik. Ermənilər ancaq bundan anlayırlar. Yəni zərbədən, fiziki gücdən, zordan anlayırlar. Yəni onlar xoş danışıqdan, mehriban qonşuluqdan, yaxşılıqdan anlamırlar. Mübariz bəy, Ermənistan demişkən siz də bilirsiniz ki, fevral ayının 16-sında ATƏT-in Minsk qrupu həmsədrləri ilə Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyanın və Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun video konferans ilə ayrı-ayrılıqda görüşləri keçirilmişdi. Bu görüşləri necə dəyərləndirirsiniz? Təfərrüatları nədən ibarətdir? Sizdən eşidək təhlilləri. Bilirsiniz, mən hesab edirəm ki, bu son vətən müharibəsindən sonra, 44 günlük müharibədən sonra və Azərbaycan Prezidenti İlham Əliyev də o Minsk qrupu həmsədrlərini, Amerikadan olan, Fransadan olan həmsədri və qəbul edərkən də fikrini bildirdi ki, onların missiyası, yəni bir növ bitmiş sayılır. Bəli. Azərbaycan bu işdə maraqlıdır ki, Minsk qrupu deyə format bitmiş olsun, ləğv olunsun və bitsin bu məsələ. Onlar nə üçün, bu Minsk qrupu nə üçün yaradılmışdır? Qarabağ probleminin həlli ilə bağlı və Azərbaycan tərəfi elan edib ki, Qarabağ adlı problem həll olunur. O mənada Minsk qrupunun amma formatının davam edilməsində ermənilər maraqlı görünürlər. Və bu problemin həllində bölgədə Azərbaycanla Ermənistanla yanaşı biz Rusiyanı və yeni oyunçu olan Türkiyəni gördük. Türkiyədə Minsk qrupunun ləğvi düşüncəsindədir. Cənab Erdoğanın bəyanatı da oldu ki, sizin 30 ildə həll edə bilmədiyinizi Türkiyənin də müdaxiləsi ilə bir neçə deyək ki, həftəyə 44 günə həll oldu. Əslində biz onların bu zaman ərzində fəaliyyətindən çox fəaliyyətsizliyini mi gördük? Onlar problemi həll etmək əvəzinə sanki bu problemin mövcudluğuna istiqamətlənmişdilər. Onların elə bütün çalışmaları, şəxsən məndə bu fikirdə qaldım ki, onlar elə bu problemin illərlə, bəlkə də imkan verilsə qərinələrlə, əsrlərlə uzadılması və uzandıqca da kimin ziyanlaydı? Azərbaycanın ziyanlaydı. Və mən bunu deməkdən də çəkinmirəm. Azərbaycan bir türk-müsəlman toplumu olduğu üçün hər üç dövlətdən olan həmsədirlər bir xristiyan təəssüb keçdiyi, bir Ermənistana dəstək vermək anlayışı ilə sanki çıxış eləyirdilər. Elə deyilsə, biz müharibə vaxtı Fransanın açıq-aşkar təəssüb keçdiyini gördük. Yəni, sən həm Minsk qrupdan həmsədirsən, həm davranışların onun əksini söyləyir. Rusiyanın davranışlarını, Rusiya bu bölgədə son bir əsr ərzində, son iki əsr ərzində olan problemlərin birbaşa səbəbkarıdır.
faciələrin, bayaq qeyd edildiyimiz Qaradağlı, Bağanisarım, Xocalı, 31 mart soyqırımı hansı birində Rusiyanın əli olmayıb ki? Hamısında Rusiyanın bu və digər formada iştirakı olub. Amerika'da davranışları elə PKK'ya münasibətdə və digər məsələlərə münasibətdə verdikləri iki tərəfli bəyanatlar həm o tərəfə, həm bu tərəfinlə adamda belə bir təəssürat oyanır. Və o mənada mən hesab edirəm ki, Minsk qrupu formatını bitirmək yaxşı olardı. Burada olsun Azərbaycan, Ermənistan və Türkiyə ilə Rusiya. Yəni bu yeni formata doğru əslində proses gedirdi və Minsk qrupu demək olar ki, aradan çıxmış bir durumdaydı. Çox təəssüflər olsun ki, Rusiyada ikibaşlı siyasət yürüdərək həmişə olduğu kimi elə bir bəyanatlarla çıxış eləyir ki, status məsələsini yenidən qabartmaq cəhdləri hiss olunur, Minsk qrupunun missiyasını, səlahiyyətlərini yenidən artırmaq cəhdləri hiss olunur ki, bu da Ermənistan üçün çox xoşdur bu məsələlər. Əlbəttə, indi bilirsiniz, biz ictimaiyyət nümayəndələri olaraq bəzən daha radikal fikirlər səslənən Azərbaycan ictimaiyyətinin nümayəndələri var ki, bir mənalı şəkildə deyir ki, olmaz bu işi görmək, etməməliyik. Amma mən də anlayıram, yəni biz başa düşürük ki, Azərbaycan dövləti belə olmamasını istəyir. Amma müəyyən reallıqlar var ki, adını çəkdiyimiz ölkələrin dünyada yaratdıqları reallıqlar var ki, o reallıqları, o status quo-nu, o situasiyanı Azərbaycan tam olaraq dəyişdirə bilməz. Bu da kimə görədir? Yəni, etiraf etmək lazımdır ki, elə bax, bu Minsk qrupu həmsədirləri və onların təmsil etdiyi ölkələrin yürütdükləri riyakar siyasətin nəticəsidir. Bunu açıq şəkildə demək lazımdır. Bu prosesdən sonra əslində dəyişən bir çox Türkiyə-Türkcəsində desək, dəngələr var və Azərbaycan, Pakistan, Türkiyə münasibətlərinə də bir nəzər salaq. Düzdür, biz Pakistan və Azərbaycanın münasibətlərinin üst səviyyədə olduğu bizdə əslində şübhə predmeti deyil, bu bizdə şübhə doğurmur. Amma bu siyasi sahədə idi. Bundan sonra biz iqtisadi və hərbi sahələrdə də bu münasibətləri yüksələn xəttlə inkişafını görə biləcək mi? Mən bir mənalı şəkildə inanıram ki, bu münasibətlər yüksələn xətt üzrə gedəcəkdir. Və Pakistan səfirinin bir bəyanatı, bir çıxışı olmuşdu ki, biz Bakı şəhərində və Azərbaycanda bayraqlar paylamamışdıq, Pakistanın bayraqlarını. Üç dövlət tək millət kimi şüarlar, fikirlər səslənirdi. Mən hesab edirəm ki, Azərbaycan-Pakistan arasında olan münasibətlər və eyni zamanda Azərbaycan-Pakistan-Türkiyə arasında olan münasibətlər yüksələn xətt üzrə gedəcək. Çünki hər üç ölkənin durumu, elə Pakistana olan təziklər, Azərbaycana olan təziklər, Türkiyəyə olan təziklər eyni mərkəzdəndir, eyni dövlətlərdəndir, eyni beynəlxalq təşkilatlardandır. Biz buna, belə deyək, bizim deyətik, dini birlik də buna yol verirsə, buna daha çox bizim maraqlarımız yol verir. Yəni, bunu daha çox bizim siyasi maraqlarımız bizi bu istiqamətə doğru istiqamətləndirir. O mənada mən çox hərbi sahədə Azərbaycanla Pakistan arasında çox ciddi münasibətlər mövcuddur. Mən hesab edirəm ki, ta SSRİ vaxtında olan mədəni münasibətlər ki, Azərbaycanla Pakistan arasında hətta o vaxtdan mövcud olubdur. Artan xətt üzrə gedəcək. İqtisadi münasibətlər, siyasi, hərbi, təhsil və bütün bunlar hamısı bizlərin birliyinin daha da sıxlaşmasına gətirib çıxaracaq. Mən hətta güman eləyirəm, düşünürəm və istəyərdim ki, elə təklif də edirəm ki, hər üç dövlətin rəsmi şəxsləri, aidiyyətə qurumları, rəsmi şəxsləri bir ittifaq yarada bilərlər Azərbaycan, Türkiyə, Pakistan arasında. Bölgədə sülhü və barışı qorumağa, saxlamağa öhdəlik daşıyan bir ittifaq olsun. Və yaxud da ki, Pakistan, Azərbaycan və Türkiyənin aparıcılıq elədiyi Türk dövlətlərinin əməkdaşlıq şurası var. Türk Keneşi deyək ki, var. Pakistan orada təmsil oluna bilər. Necə olur Macaristan təmsil oluna bilir, Cənubi Koreya təmsilçilik üçün müraciət edə bilir, amma Pakistan yox. Yəni, o mənada biz bir neçə beynəlxalq təşkilatda və yaxud da üç tərəfli çox ciddi şəkildə ittifaq da olmasa bir komissiya yaradıla bilər hər üç dövlət arasında olan bütün sahələri əhatə edən və çox ciddi bir əməkdaşlığın biz mən hesab edirəm ki nəticələrini əldə edə bilərik. Bu yöndə hansı addımlar atılmalıdır sizcə? Bu yöndə hansı sahələrdə ki əməkdaşlıqlar zəifdirsə o istiqamətdə olan münasibətləri inkişaf elətdirmək lazımdır. Mən hesab edirəm ki bilirsiniz hərbi də vacibdir, siyasi də vacibdir. Siyasi bu məsələlərin hamısının önündə gəlir təbii ki. Hərbi bu məsələləri gücləndirən məsələdir, amma elmdir, təhsildir, mədəniyyətdir.
bu sahələrdə olan birlik, deyək ki, bu sahədə bir 10 il görülən iş, bəlkə bir 50 ilin, 100 ilin birliyini gətirib çıxardır. Niyə görə? Çünki xalqlar arasında olan münasibətlər, indi qısa bir haşiyə kimi deyim, Hacı Zeynalabdin Tağıyevlə bağlı maraqlı bir fikir səsləndirirdilər Pakistana dəstəklə bağlı, yardımla bağlı. İndi mən bunun nə dərəcədə rəsmi və fakt olduğunu bilmirəm, yəni təsdiqləyəmərəm, amma bu faktın özü Pakistan ictimaiyyəti üçün, Pakistanda olan hər hansı bir hadisə Azərbaycan ictimaiyyəti üçün o qədər önəmli olur ki, xalqlar bir-birinə bağlanırlar. Məsələn, mən bir məlumat rast gəlmişdim, 60-70-ci illərdə idi səhvim. Pakistandan gələn nümayəndə heyəti və Azərbaycan-Pakistan komissiyasında təmsilçi deyir ki, mən 40 ildir ki, nizaminə oxuyub araşdırıram. Siz təsəvvür gətirin, mədəniyyət hansı bir birliyə gətirib çıxardır? O anlamda mən hesab edirəm ki, mədəni, elm, təhsil, ictimai yöndə olan, media sahəsində olan əlaqələr daha da möhkəm bir birliyi bizim üçün gətirir. Əslində, mədəniyyət elə bir sahədir ki, o sərhəd tanımır, sərhədləri ötür və keçir. Mübariz bəy, Türkiyə gündəmindən yəqin ki, siz də xəbərdarsınız. 13 sivil vətəndaş şəhid olub, Allah Türk dünyasının başını sağ eləsin. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Bu yöndə təhlillərinizi istəyərdim və baş verən hadisələrlə bağlı digər ölkələrin münasibətləri, xüsusilə Amerika. Düzdür, biz Amerika Birləşmiş Ştatlarının münasibəti haqqında artıq müzakirələrimizi bu yöndə aparmışıq, amma digər ölkələrin fikirləri də maraqlıdır. Sizdən işidək təhlilləri və daha sonra bir sualım yenə olacaq sizə. Bəli. Buyurun. Mən də qoşularım sizin dediklərinizə və şəhidlərimizə Allahdan rəhmət diləyirəm və Azərbaycan dövləti, cənab prezident başda olmaqla, Milli Məclisin sədri, baş nazir, bütün aidiyyəti strukturlar, rəsmi qurumlar, ictimaiyyət nümayəndələri hamısı öz fikirlərini ifadə elədilər. Yəni, Türkiyənin dərdinə şərik oldular. Bu çox ağır bir məsələdir. 40 minə qədər insana şəhid eləyən soyqırım, faciə törədən bir təşkilat, PKK terror təşkilatına Amerikanın bəyanatını mən şəxsən çox böyük təəssüf hissi ilə oxudum və şiddətlə qınayıram. Və bu cür münasibətlərdir ki, Amerikanın nə Türkiyədə, nə Azərbaycanda, nə digər müsəlman ölkələrində bir nüfuz qazana bilmir. PKK terror təşkilatı daha nələr eləməlidir ki, Amerika olsun, nə bilim, Avropa olsun, elə Rusiya olsun, İran olsun, bir mənalı şəkildə qınıyasız siz bunu. Yəni, bir mənalı şəkildə onun fəaliyyətinə siz maneçilik törədəsiniz. İndi Amerikanın bölgədə YPG üzərindən hansısa maraqları varsa, bu o deməkdir ki, sən PKK-ya qarşı bəyanatda bu cür ikili standart göstərməlisən. O mənada mən hesab edirəm ki, o bayaq qeyd elədiyimiz Türkiyə-Azərbaycan-Pakistan məsələsi ki, bizə olan təzyiqlər də eyni mənbələrdəndir. Amerikası olsun, Rusiyası olsun, bizə olan təhdidlər də eyni mənbələrdəndir və dəstək hardandır? Dəstək Azərbaycandandır. Dəstək hardandır? Dəstək Pakistandandır. Yəni, o mənada mən Türkiyənin bu haqlı savaşında mütləq qalib gələcəyinə inanıram. Çünki artıq Türkiyə bu regionda, bu bölgədə parlayan ulduzdur. Türkiyə 30 ilin, 40 ilin, 50 ilin əvvəlki Türkiyəsi deyil. Ki, öz İçərisində başını qatırdılarsa Türkiyəni. Türkiyə artıq Qafqazlarda oyunçudur, Türkiyə Balkanlarda oyunçudur, Türkiyə Aralıq dənizində, Qara dənizdə, Kipirdə, Yaxın Şərqdə, yəni İraqda, Suriyada öz gücünü, öz sözünü deyir. İstər hərbi yolundan, istər siyasi yolundan, istər yumşaq güc vasitəsilə, mədəni, təhsil və s. Türkiyənin inkişafını görə bilməyən, dəyərləndirə bilməyən, mən çox üzr istəyirəm ifadəmə görə, siyasi korluq nümayiş elətdirir. Və Amerikada artıq müəyyən dairələr, xəritələr çap eləyirlər ki, Türkiyənin əhatə dairəsi bura qədər olacaq. Hansı dövlətlər bundan qıcıqlanırlarsa ki, Amerikadakıların da yəqin maraq odur. Amma bir tərəfdən də bu xəritələrdə həqiqət payı böyükdür. Türkiyənin, Rusiyanın çox böyük ərazilərində nüfuz dairəsi var. Şimali Qafqazda bəlkə də 100 illərdir, 10 illərdir Şimali Qafqazda Türkiyənin təsir dairəsi imkanları var. Yəni, bugünün özündə də Türkiyəyə böyük bir hörmət nüfuz var. O mənada mən PKK-nın bu fəaliyyətinə və ona dəstək verənlərin peşman olacağına, nəticəyə çata bilməyəcəklərinə inanıram. Çünki Türkiyə güclü dövlətdir. Ola bilər, bu ağır məsələdir. 13 nəfər vətəndaşın şəhid edilməsi, hərbiçilərin şəhid, bu ağır, bunlar kiçik məsələlər deyil. Amma Türkiyə bu acılardan da ağır dərdlərlə, acılarla qarşılaşıb və hamısından üzü ağ, alnı açıq çıxıbdır. Bundan da elə olacaqdır.
Bir xəbər mərkəzimizə çatan bir xəbəri sizə çatdıracağım. Fars medyaları PKK-nı dəstəkləmək üçün Amerikanın bəyanatını saxtalaşdırıb. Yəqin ki, bundan xəbəriniz Bəli. Var. Necə dəyərləndirirsiniz bunu? Çox mənfi dəyərləndirirəm. Mən Azərbaycan, Türkiyə, Pakistan ortaq əməkdaşlığında, Azərbaycanın haqq savaşında İranın təbii şəkildə olması lazım idi əslində. Bəli. Niyə görə? Çünki tərkibində çox böyük bir türk toplumu var, müsəlman dövlətidir. Bu anlamda Qarabağ savaşında biz İranın sanki üzr istəyirəm ifadəmə görə yuxuya getmişdi böyük bir dövlət və birdən ayıldı, başladılar dəstək bəyanatı verməyə. Çox, bunu biz tam dəstək adlandıra bilmərik əslində. Yəni bu da sanki nəyəsə xatir. Yəni ki Azərbaycan artıq bu məsələni həll eləyir, bizim Azərbaycanla gərginliyimiz qalmasın və yaxud Qarabağda quruculuq işlərində bizim şirkətlər iştirak eləsin. Bəlkə də bunlara görə. Və mən İranın Türkiyəyə qarşı bu tutumunu çox böyük təəssüf ilə izləyirəm və qınıyıram. Nəyə görə? Amerikanın İrana təzyiqi məsələsində Türkiyənin və prezident Erdoğanın Xarici İşlər Nazirliyinin bir mənalı biz münasibətini həmişə görmüşük. Nədir bu münasibət? Hərbi əməliyyatlara yox deyirik, İranla gərginliyə yox deyirik, Türkiyə ərazisindən istifadəyə yox deyirik. Amma İranın buna qarşılıq nəyini görürük? Bir daxili aqressiya var sanki. Bir şeir səsləndirib də Erdoğan, bu şeirin, bu şeirə bəslənən mahnının, musiqinin və digər məsələlərin səsini sorağını indi mi eşidirsiniz siz? Yəni, bunlar illərdir ki, var bu məsələlər. Bu nə aqressiyadır, bu nə münasibətdir? Bu bəyanatlar dövlət tərbiyəsinə uyğun olmayan bəyanatlardır. Sən bu bəyanatları kimə qarşı verirsin? Sənin qarşındakı nə Ermənistan deyil, sənin qarşındakı nə bilim, hansısa bir xırda dövlət, sənin qarşında Türkiyə dövlətidir, Erdoğandır. Və sənə qarşı təzyiqlərə sinə gələn bir dövlətdir. Bəli. O mənada və PKK məsələsi. PKK məsələsi Türkiyə üçün qırmızı xəttdir, qırmızı cizgidir, həssas məsələdir. 40 min nəfər şəhid var. Sən bu təşkilatla bağlı xəbər saytlarında manipulyativ informasiya verirsən. Bu nə deməkdir? İran elə bir dövlətdir ki, bilirsiniz, ümumiyyətlə heç bir dövlətdə media tam sərbəst ola bilmə imkanları olmur, ən demokratik deyən dövlətlərdə. İranda ümumiyyətlə nəzarətdədir. Bu həm də həmin o dövlətin rəsmilərinin, belə deyək ki, münasibətlərinin mediada əksidir. Doğru. PKK-nın pejak qolu var, deyək ki. İran dövləti də bundan əziyyət çəkir. İnsanlar əskərləri oğurlayır, qırğın törədir, hansı addımlar eləyir. İndi onların İran rəsmilərinin bu işdə əli var, əlaqəsi var, o başqa məsələ. Amma fakt budur ki, toplum bundan əziyyət çəkir. İndi PJK dəstək verilsə, bu İran üçün xoş olarmı? Və yaxud başqa bir, deyək ki, Bəluc əyalətində bir milli azadlıq hərəkatı başlayır. İran dövlətinə qarşı. İndi Türkiyə bunu dəstək versə və buna bağlı manipulyativ informasiya versə, Türkiyənin informasiya imkanları daha genişdir. Bəli. Bütün dünyaya xitab eləyə bilir. Xoş olar bu? Əlbəttə xoş olmaz. Və yaxud Azərbaycandan hansısa bir informasiyalar getsə. Amma siz həm İran dövləti gözləyir ki, sən bunları etməyəsən, onu bir mənalı dəstəkləyəsən, o tərəfdən də iki başlı oyun oynayır. Məsələn, Rusiyada... İkili standartlar. Bəli, bəli, ikili standartlar. Rusiyada bir bəyanat səsləndi bu Fars körfəzi ilə bağlı. Onu Ərəb körfəzi mi adlandırırlar? Ya nəsə də, yəni Rusiyadan belə bir xoş olmayan... Amma İrandan heç kimdən səs çıxmadı. Münasibətini bildirəydin. Nə oldu, bir şeirə görə aləmi qatmışdınız bir-birinə? Daxili bir aqressiya, əgər İsrailin, Amerikanın sənə təzyiqi varsa, buna Türkiyə ilə Azərbaycan neynəsin? Yəni. Bəlkə də bu aqressiyanın kökündə başqa səbəblər durur. Artıq vaxtımız da yekunlaşır. Mən çox təşəkkür edirəm studiyamızın qonağı olduğunuz üçün və dəyərli şərhləriniz üçün. Çox sağ olun. Mən də təşəkkür edirəm və sizə uğurlar arzulayıram. Belə, dəyərli tamaşaçılarımız, bugünkü müzakirələrimiz buradaca sona çatır. Qeyd edim ki, bizim qonağımız siyasi şərhçi, mübariz, göyüşlü bizimlə idi. Sabah yenidən qarşınızda olmaq diləyi ilə hələlik.